Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçı dövlətimizin başçısını qarşıladı. Prezident İlham Əliyev matəm kitabına ürək sözlərini yazdı. Sonra dövlətimizin başçısı səfirlə söhbət etdi. Baş sağlığı verirəm sizə. Çox böyük bəladır, böyük faciədir. Günahsız insanlar həlak olublar, yaralandılar. Bilirsiniz ki, Azərbaycan hər zaman olduğu kimi ilk dəqiqələrdən, ilk saatlardan qardaş Türkiyənin yanındaydı. Və öz dəstəyimizi, öz həmrəyliyimizi həmişə olduğu kimi nümayiş etdirmişik və əgər bir balaca bu acı faciənin fəsadlarının aradan qaldırılmasında kömək edə bilmişiksə, özümüz üçün şərəf bilirik bunu və hər zaman Türkiyə də bizim yanımızdadır, yaxşı günlərdə, çətin günlərdə. Və bu dəhşətli zəlzələ bizi çox sarsıtdı. Yəni, hər birimiz üçün böyük mənəvi əzab verdi. Biz qardaşlarımızın dərdinə şərikik. Yaralılara tezliklə Allahdan şəfa diləyirik. Və mən əziz qardaşım Sayın Cumhurbaşqanına telefonla başsağlığı vermək üçün zəng edəndə dedim ki, bütün varlığımızla biz sizinlə bir yerdəyik. Və bilirsiniz ki, durmadan heyətlər göndərilir və eyni zamanda həkimlər, xilas edicilər, könüllülər göndərilir və göndəriləcəkdir. Bilirsiniz ki, Azərbaycan xalqı yəni könüllü olaraq qardaşlara, öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var, onu gətirir, yəni kim yorğan gətirir, kim döşək gətirir, kim gödəkçə gətirir, kimin imkanı nəyə çatırsa onu da əsirgəmir və bir daha bütün dünyaya biz nümayiş etdiririk ki, təkcə dövlətlər arası səviyyədə deyil, dövlət başçıları səviyyəsində deyil, insanlar səviyyəsində də əsl qardaşlıq əlaqələri mövcuddur və bu da təbiidir. Bizim ictimai təşkilatlarımız öz dəstəyini göstərirlər. Heydər Əli Fondu artıq böyük təşəbbüsə start verdi və fondun bütün imkanları, bütün fond nəzdində çalışan insanlar artıq bu yardım kampaniyasına qoşulmuşlar. Mənə verilən məlumata görə özəl şirkətlər artıq fəaliyyətə keçiblər və həm maddi yardım, eyni zamanda texniki yardım göstərməyə başlamışlar. Mənim göstərişimlə bizim ən böyük şirkətimiz SOKAR öz dəstəyini verməyə başlayır. SOKAR-ın Türkiyədə bilirsiniz, böyük fəaliyyəti var, böyük imkanları var və bu şirkət eyni zamanda Türkiyə şirkətidir və əlində olan bütün imkanlarla yardım etməyə çalışır və çalışacaq. Və bilirəm ki, bizim dövlət qurumlarının nümayəndələri də hərə öz deməli, təşkilat çərçivəsində humanitar yardımın təşkilində fəaldılar və bunu biz ancaq alqışlaya bilər. Yəni, bütün Azərbaycan xalqı bugün qardaş Türk xalqının yanındadır. Mənim göstərişimlə bütün yardım məsələləri bir mərkəzdən idarə olunacaq. Prezident administrasiyasının rəhbərinə göstəriş verildi. O cümlədən bizim xəstəxanalarda yaralı qardaş bacılarımızın
müalicəsi üçün bütün şərait var. Həm Bakıda, digər şəhərlərdə, o cümlədən Naxçıvan Muxtar Respublikasında artıq çarpaylar ayrılıb və əgər ehtiyac olarsa, xəstələri biz gətirməyə də hazırıq. Paralel olaraq böyük bir qrup könüllü artıq yola düşür. Bizim böyük könüllü qruplarımız var. Həm Heydər Əliyev fondu nəzdində fəaliyyət göstərən könüllər, asan könülləri. Yəni, onlar hər zaman Azərbaycanda, məsəl üçün, bədbəx hadisə baş verdikdə, məsəl üçün, bizdə də Şamaxı, Aqsu, İsmailı'da zəlzələ baş verdikdə, ilk o yardıma yetişən də onlar olmuşdu. Onlar da indi hərəkətdədir, yoldadır. Yəni, əminəm ki, Türkiyə bu acı sınaqdan da şərəfli çıxacaq, bunu daşacaq. Ancaq bu inanılmaz dərəcədə böyük faciədir. Hər bir qurtarılan can elə bir ki, bizə bir dünyanı bağışlayır və yenə də deyirəm, xilas edicilər həm Türkiyədən, həm Azərbaycandan, həm digər ölkələrdən gələnlər, onlar çox böyük iş görürlər. Əlbəttə ki, əsas burada yük və mənəvi yük Türkiyə hökuməti üzərinə düşür. Mənim qardaşım, hörmətli prezident dərhal bütün göstərişləri verdi, bütün nazirləri fəlakət zonalarına göndərmişdir və tam əminəm ki, güclü və qüdrətli Türkiyə dövləti bu çətinliyi daşacaq və tezliklə qurtarma, arama işlərin aparılmasında öz səylərini davam etdirəcək və ondan sonra təbii ki, bərpa işlərinə də biz qoşulmağa hazırıq. Yəni, Türkiyə-Azərbaycan artıq bir yumruqdur, bir ürəkdir, bir candır. Biz belə görürük. Türkiyə-Azərbaycan vətəndaşları da belə görür. Və bu ağır günlərdə Türkiyənin yanında olmaq bizim üçün böyük şərəfdir. Və keçmiş olsun, bir də deyirəm, bütün həlak olmuşlara Allah rəhmət eləsin, yaxınlarına Allah səbir versin və təbii fəlakətlər olur. Heç kim bundan sığortalı deyil, amma Türkiyə dövlətinin operativ və çevik addımları bir daha göstərdi ki, insan faktoru Türkiyə hökuməti üçün əsas məsələdir və bu ağır sınaq eyni zamanda Türkiyənin gücünü bir də bütün dünyaya göstərəcək. Bu, qardaş xalqımızı sarsıtmayacaq, Türkiyə dövlətinin iradəsinə təsir etməyəcək. Türkiyə dövləti güclü dövlətdir və bu fəlakətlə də mübarizədə öz gücünü göstərir. Sayın Cumhurbaşkanım, çox təşəkkür ediyorum. Ziyarətiniz üçün büyüklük göstərdiniz. Sağ olun, var olun. Biz biliyoruz ki, kardeş Azərbaycan ilk dakikadan itibarən talimatlarınızla seferber olmuştur. Sadece kurumlarıyla değil, fevkalade haller müdafi değil, bütün kurumlarıyla, cemiyetleriyle, halkıyla seferber olmuştu ve yürekleri bizim acımızı hafifletmek için çarpmıştır. Biz bunu şahit olduk, görüyoruz. Çok teşekkür ediyoruz, sağ olun. Gerçekten çok büyük bir deprem yaşadık. İlk defa Türkiye tarihinde lokal olmayan bir deprem büyük bir bize acı verdi. 10'dan fazla şehir, 10 milyondan fazla insanımız etkilendi ve her gün kayıplarımız da artıyor.
Allah milletimize sabır versin ve bir daha bize böyle bir büyük acı yaşatmasın inşallah. Sayın Cumhurbaşkanım çok teşekkür ediyoruz. Gerçekten Azerbaycan tek yürek olmuştur. Halkımız gücü neye yetiyorsa koşmuştur ve yardım toplaması yapan inisiyatiflerin çabalarıyla şu anda tırlar yola çıkmıştır. Gerçekten minnettarız. Yine bugün Sayın Meclis Başkanı Sahibi Hanım, Sayın Başbakan ve Ekonomi Bakanı Mikail Bey aradılar. Talimatlarınız doğrultusunda kurumların gerek nakdi destekleri, gerekse jeneratör gibi, trafo gibi, hastane ekipmanı gibi hususlarda bilgi aldılar. Biz de kendileriyle koordine halindeyiz. Yaralarımızı sarma konusundaki desteğiniz için çok sağ olun. Biz biliyoruz ki kardeşiz ve bunu yürekten yaşıyoruz, hissediyoruz. Türkiye'de bütün kalbiyle Azerbaycan'a teşekkürlerini iletiyor Sayın Cumhurbaşkanım. Sağ olun. Sağ olun.